2023-cü ildə Prezident İlham Əliyevin imzaladığı fərmana əsasən hərbi xidmətə çağırışla bağlı yeni qaydalar müəyyənləşib. Yeni qaydalar iyulun 1-dən qüvvəyə minəcək. RTV xəbər verir ki, hazırda qaydalara əsasən hərbi xidmətə çağırılan çağırışçılar ilkin olaraq hərbi komissarlıqlarda müayinədən keçirilir, digər zəruri hallarda isə müalicə müəssisələrində müayinədən keçirilirlər. Yəni, nəticə olaraq şəxsin hərbi xidmətə yararlı olub-olmaması ilə bağlı səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin nəzdində olan hərbi həkim komissiyası qərar verirdi. Bugündən etibarən isə səfərbərlik xidmətinin hərbi həkim komissiyası bu qərarı verə bilməyəcək. Həmin yekun tibbi müayinə Nazirliyin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi tərəfindən hərbi həkim komissiyalarının tibbi müayinə nəticələri və müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların əyani tibbi müayinəsi əsasında aparılacaq. Bu dəyişikliyi də məqsəd isə bu sahədə olan neqativ halların qarşısını almaqdır.